Xəbər verdiyimiz kimi, ötən gün Biləsuvar rayonunda baş vermiş ağır qəzada ikisi hərbçi olmaqla 5 nəfər həlak olub. Vəfat edən hərbçilər Cəlilabad rayonundan olan 1994-cü il təvəllüdlü Hüseynov Pərviz Allahşükürovlu və 1995-ci il təvəllüdlü İsayev Vasif Əkbəroğlu vətən müharibəsi iştirakçıları olub. Təəssüf ki, dəfələrlə toy mərasimləri zamanı avtonəqliyyat vasitələri ilə törədilən kobud qayda pozuntularının doğurduğu acı faciələr, məhv olan gənc talihlər haqda məlumat verilməsinə baxmayaraq, hələ də bu qəbildən olan hadisələrlə rastlaşırıq. Bu barədə Daxili İşlər Nazirliyinin Baş Dövlət Yol Polisi İdarəsi məlumat yayıb, bildirdib ki, ötən gün toy karvanına yetişmək üçün tələsən sürücünün VAZ markalı avtomobillə sərt döngədə idarə etməni itirərək yük avtomobili ilə toqquşması nəticəsində 5 nəfərə yaxın qohum eyni vaxt həyatını itirib. Baş Dövlət Yol Polisi İdarəsi bir daha xəbərdarlıq edir ki, yeni ailə quran gənclərin sevincinə şərik olmaq niyyəti ilə toy karvanlarına qoşulan sürücülər digər hərəkət iştirakçılarına münasibətdə heç bir üstünlüyə malik olmadıqlarını unutmamalı, əksinə bir neçə nəqliyyat vasitəsinin ahəngdar hərəkəti zamanı şəraitin daha da mürəkkəbləşdiyini nəzərə almalı, məsuliyyətsiz davranmaqla xoşagəlməz nəticələrə rəvac verməməlidirlər. Nəzərə almaq lazımdır ki, toy karvanlarında nəqliyyat vasitələrinin sayının az olması, iştirakçıların bir hərəkət zolağı üzrə hərəkət etməsi, ara məsafəsi saxlaması, optimal sürət seçilməsi, sərxoş sürücülərin dərhal hərəkətdən kənarlaşdırılması tədbirin təhlükəsizliyi başa çatması üçün başlıca şərtdir. Bu, həm dəyər verdiyimiz insanların ən xoş günlərinin xoşbəxt anlarla yadda qalmasına töhfə verən davranışdır. Qeyd edək ki, toy karvanında yer alan VAZ markalı avtomobilin yük maşınına çırpılması nəticəsində toya gedən 5 nəfər ölüb. Onlardan biri dünən toyu planlaşdırılan bəyin bacısı, digərləri isə yaxın qohumu olub.